Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Salatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Abdihi ve rasulihi Muhammedin ve ala alihi ve sahbihi ve selleme teslimen kethira amma ba'd. Demeli biz devam ediyoruz Şeyh İbn-i Teymin rahimahullah'ın El-Gavaid-i Musleh Fi sifatillahi ta'ala ve esmaihi el-husna. Allah Teala'nın uca adlarında ve sifatlarında olan kaydalar, uca kaydalar. Ve bu kaydalarla Ehl-i Sünnet ve Cema'a selefler başka bid'at firqelerden farklanırlar. Ve Ehl-i Sünnet ve Cema'a umumen her bir meselede bid'at ehlinden farklanır. Her bir meselede. Ve eğer bir bid'at çıkıbsa Ehl-i Sünnet kayda koyup. O bidətin ziddinə bir qayda qoyub kitab və sünnədən dəlil götürərək. Onlar ağıldan və fəlsəfədən və məntiqdən dəlil götürərək qayda qoyublarsa, sələf onun ziddi olaraq kitab və sünnədən çıxmamaq şərti ilə onların ziddini olaraq qayda qoyublar. Və İbn-i Teymiyyə rahimehullahın zikrlədiyi bu qaydalar da, uca qaydalar da Allah Teala'nın ad və sifətləri ilə bağlıdır. Və necə bilirsiniz ki, Allah Teala'nın ad və sifətlərinə aid zəlalət əhli, kəlam əhli nə qədər batil təvillər, yozumlar gətiriblər. Və Şeyx Rahimahullah bu sifətləri zikr edir, hansı ki Allah Teala özü üçün isbat edib və onlar haqqında qaydaları, Əhl-i Sünnənin qaydalarını zikr edir. Birinci zikr edir qayda odur ki, Allah Teala'nın bütün sifətləri gözəldir. Allah Teala'nın bütün sifətləri gözəldir, kamildir. Yəni Allah Teala heç bir sifətində naqisliyi yoxdur. Və Allah Teala'ya qeyd elədi ki, Allah Teala'ya nisbət olan sifətlər üç cürdür. Birinci sifət ki, o kamillik. Kamillik mənasındadır. Yəni qüdrət. Yəni o sözdən ancaq kamillik başa düşülür. O sözdən nöqsan yoxdur. Elm. Allah Teala bu sifətlərlə sifətlənir, vəsf olunur. Niyə görə? Çünki o sifətlər hamısı ucalıq, kamillik mənasına gəlir. Allah hər şeyə qadirdir, qüdrətlidir. Yəni, aciz deyil. İkinci növ sifətlər, o sifətlər ki, o sözlər ki, o sözlər həm naqislik, həm də kamillik əhatə eləyir. O sözdən həm naqislik, həm o sözdə eyb var, həm o sözdə kamillik var. Bu şeylər Allah Teala'ya nisbət olunur qeydlə. Məsələn, hilə qurmaq. Allah hilə qurur. Lakin mütləq demək olmaz Allah hilə qurur. Qeydlə, Allah hilə quranlara hilə qurur. Allahı Teala'nı hilə qurmaq sifəti ilə sifətləndirmək olar, amma mütləq yox. Necə qüdrətlə mütləq deyirsən, Allah qadirdir, qüdrətlidir. Amma demirsən, Allah hiləgərdir. Qeydlə deyirsən, Allah hilə quranlara qarşı hilə qurur. İnnəhum yəkidunə keydə, fəəkidu keydə. Onlar hilə qurur, mən də hilə qururam. Allah təbii ki, وَيَمْكُرُونَ وَيَمْكُرُ اللّٰهِ Hile qururlar Allah deyil. وَاللّٰهُ خَيْرُ الْمَاكِرِ Allah'ın xeyirli hile qurandır. Və üçüncü, burada ikincidə nə idi? Sifətdir ki, o sifətdə həm qınanma var, həm mədh var, tərif var. O şey müqabili ilə zikr olunur. Yəni, onlar eləyir, mən deyirəm. Dedilər ki, biz möminlərlə istehzə eləyirik, Allahdır ki, biz də onlarla istehzə eləyirik. Vallahu yestehzi ubihim. Allah onlarla istehzə eləyir. O zaman kafirlər, möminlərin yanına gələndə, münafiqlər, möminlərin yanına gələndə deyirlər ki, biz siz nəyik, biz də müsəlmanıq. Kafirlərlə görüşəndə, kafirlər deyirlər ki, siz olan yanına niyə gedirdiniz müsəlmanların yanına? Deyirlər ki, biz onlarla istehzə eləyirik. Allah təala ki, biz onlarla istehzə, Allah onlarla istehzə eləyir. Burada Allah'a demək olmaz, Allah istehzə eləyəndir, sifət kimi, yox. Demək olar ki, Allah Teala istehzə edənə istehzə eləyir. Və həmçə, hilə qurana hilə qurur. Lakin, bir üçüncü növ sifətlər isə, məsəl üçün, söz və ya o sifət, yəni, heç bir kamilliyə dəlalət eləmir. Sifət başdan ayağa alçatma və pislənmə sifətidir. Məsələn, xəyanət. Allah Teala xəyanətlə nə olmaz? Vəsf olunmaz. Çünki xəyanət nə deyir? Zid bir şeydir. Kamillik yoxdur oradan. Ona görə Allah Teala buyurur ki, onlar sənə xəyanət elədilər.
sənə xəyanət etməzdən qabaq Allaha xəyanət etmişdilər. Allah demədi ki, Allah da onlara xəyanət elədi. Dedi, Allah onları götürdü. Və Allah onların xəyanətini qarşısını aldı. Demədi, Allah da demək ki, Allah da onlara xəyanət elədi. Çünki pis sifət deyənə Allah özünə nisbət eləmədi. Amma hilə qurmaq, istehzə eləmək, burada həm yaxşı var, həm pis tərəf var. Allah Taala istehzə eləməyi və hilə qurmağı özünə nisbət elədi müqabil. Onlar istehzə eləyirsə, biz də onlarla istehzə eləyirik. Onlar hilə qurursa, biz də onlarla hilə qururuq. Və birinci qaydada olan qayda buydu. Əhlüsünnə və cəmaət belə götürür. Və şeyx dedi ki, sonra əl-qaidətu əs-səniyə, ikinci qayda. İkinci qayda buyurdu ki, bəbu sifəti əvsəu min bəbil əsmə. Sifətlər babı, Allah Taalanın sifətləri olan bab, adları babından daha genişdir. Allah Taalanın sifətləri adlarından daha çoxdur, daha genişdir. Və Allah Taala haqqında xəbər sifətlərdən də çoxdur. Çünki ad və sifətlər dəllə bağlıdır. Amma Allahdan xəbər verə bilərsən, Allah haqqında xəbər genişdir. Aydındır, xəbər daha genişdir. Amma ad və sifət mütləq nəyə də dayanır? Dəlilə. Və Şeyx Rahimallah buyurur ki, çünki buyurur ki, Rahimallah, adlar, sifətlər adlardan daha genişdir. Və çünki buyurur ki, Rahimallah, və lidəlikə, ləənnə kull əsmin mutadamminin li sifətin kəmə səbəqa fil qaidəti əs-səlisəti min qavaidil əsmə. Və Şeyx buyurur ki, Rahimallah, çünki hər bir isim sifət gərəkdirir. Hər bir isim, Allahın hər bir ismi, Allahın rəhman adı rəhmətin gərəkdirir, rəhmət sifəti. Aydındır? Allahın qadir adı qüdrət sifətin gərəkdirir. Allahın aziz adı izzət sifətin gərəkdirir ona. Amma hər sifət ad deyil. Allah Taalanın nazil olmaq sifəti var. Gecənin üçdə birində. Özünə layiq şəkildə, necə özü haqqında xəbər verim. Lakin demirik, nazil. Allahın adı nazil. Yəni, sifətdən ad çıxartmırıq. Amma addan sifət çıxardırıq. Ona görə də sifətlər adlardan nədir? Genişdir. Sifətlər adlardan genişdir. Və sonra Şeyx Rahimallah buyurur ki, və buyurur ki, وَلِأَنَّ مِنَ الصِّفَاتِ مَا يَتَعَلَّقُ بِأَفْعَلِ اللَّهِ. Çünki sifətlərdən bəziləri Allahın feilləri ilə əlaqəlidir. Allah Taala feillərinə əlaqəlidir. Və əfəaluhu la muntaha lah. Allahın feillərinin sonu yoxdur. Kamildir. Allahın nuzulu kamildir. Necə istivası kamildir. Allahın danışmağı kamildir. Amma danışan demirik, Allahın adı var, danışan. Yox. Amma kəlam sifəti var. Aydındır. Və bu Şeyx buyurur ki, Rahimallah, kəmə ənnə əqvaləhu lə muntəhələhə. Necə Allah Taalanın sözünün sonu yoxdur. Yəni, sözünün, Allah Taalanın sözü nə qədərdir, onun sonu yoxdur. Necə Allah Taala buyurur ki, və ləv ənnəmə fil ardı min şəcərətin əqləmun vəl-bəhru yamudduhu min bə'dihi səbətu əbhurin mə nəfidət kəlimətullah. Allah Taala buyurur ki, əgər yer üzərində olan ağaclar qələm olsaydı, və dəniz mürəkkəb olsaydı, Allah və 7 dəfə də bir-birinə kömək eləsəydilər, Allah Taalanın kəlmələrini yaza bilməzdilər. Allah Taalanın kəlmələrini neynə bilməzdilər? Yəni, Allahın kəlmələri bitməzdi daha doğrusu. Ağaclar qələm olsaydı, dənizlər də mürəkkəb olsaydı, 7 dəfə də çox olsaydı Allah deyir, Allah Taalanın kəlməsini Allahın kəlməsi bitməzdi. Yəni, Allahın kəlməsini çatdıra bilməzdir yazmağa. İnnallaha azizun həkim. Allah izzətlidir və hikmətlidir. Və sonra izzət və hikməti qeyd edir. Allah nə üçün öz sifətlərini qeyd edəndə çox vaxtı müqaran eləyir bəzi sifətləri, bəzi sifətlərini. Yəni, bəzi sifəti bəzi sifətlə gətirir. Demədi ki, İnnallaha azizun. Allah əzizdir, izzətlidir. Niyə görə dedi ki, İnnallaha azizun həkim? Çünki aziz, izzətli olan, ola bilər hikmətli olmasın. Ola bilər izzətli olan adam, hansısa bir məxluq, izzətli olsa, amma hikmətsiz olsun. Allah izzətlidir. Nə eləyirsə, izzətim eləyir. Amma zülm eləmir, hikmətlidir.
Ona göre Allah Teala'nın hiçbir adında ve sifatında, hiçbir sifatında naqisliği yoktur, kamildir. Ve şeyh demek istiyor ki Allah Teala'nın sözü, Allah Teala'nın kelimesi, kelamı, sözü necə onun sonu yoktur, onun feillerinin de sonu yoktur. Allah Teala burada demir 7 dənə denizler 7 dəfə, ağaclar 7 dəfə olsa yaza bilər, deyə yaza bilməz. Yaza bilməz. Allah Teala'nın kelimesi bitməz. Ve bu getirmek istedik ki, Şeyh Rahimallah getirmek istedik ki, Allah Teala'nın sifatları kamildir. Ne kadar kamildir? La muntehala. Onun sonu yoktur. Sen ağlıma gelen en azametli kamillik ondan da kamildir. O birisinin ağlına gelen kamillik ondan da kamildir. Hiçbir insan ağlı tesevvür edilmez. Hiçbir insan ağlı Allah Teala'nı tesevvür edilmez. Ne adlarını, ne sifatlarını. Lakin mənasını bilebilir. Lugatla. Ehl-i sünnə vəl cəmaə, Ehl-i sünnə vəl cəmaə sələf mənanı isbat edib. Allah özü haqqında nə deyibsə mənanı isbat edib. Amma keyfiyyəti necədir? Allaha əhval edib. Allah da deyib, Allah bilər. Ya necə? Məxluqda belədir. Məxluqda belədir. Söz və yaxud da əməl məxluqda dəyişdiyinə görə danışıq. Biz bilirik ki, Hudhud danışdı. Hudhud Süleyman Aleyhisselamla danışdı. Necə danışdı? Hudhud kimi danışdı. İnsan kimi danışmadı. Amma ikimiz də danışırıq. Biz də danışırıq. Hudhud da danışır. Qarışqa dedi ki, girin evinizə. Süleyman sizi sındırıb, taptalayıb keçər. Qarışqa necə danışdı? Qarışqa kimi danışdı? Süleyman Allah talanı örgətmişdi, başa düşdü. Lakin biz danışmaq sifətin qarışqaya da nisbət edirik Quran-ı Kerimlə. Bu dəlildir ki, heyvanlar danışır. İnsana da nisbət edirik, Allaha da nisbət edirik. Lakin hərəsi özünə layiq. Hərəsi özünə layiq. Qarışqa-qarışqa kimi Allah öz izzətinə layiq şəkildə, insan da öz dərəcəsinə layiq şəkildə. Ona görə Şeyh Rahimallah buyurur ki, Allah talanın bütün sifətləri nədir? Ucadır. Onda naqisli yoxdur. Və ona görə o insanlar ki, Allah Teala'nın bəzi sifətlərini inkar edirlər, onlar Allah Teala'ya iftira atırlar. Onlar Allah Teala'nın demədiyi şeyi Allah üçün deyirlər. Allah Teala buyurur ki, Ər-Rəhmanu aləl-ərş istəvə. Rəhman ərşinə yüksəldi. Bu deyir, istəvə yox. İstəvə ilə, hökmünə aldı. Allah Teala Quran-ı Kerimdə 7 dənə yerdə deyib, Rəhman ərşinə yüksəldi. Rəhman ərşinə yüksəldi. 7 dənə yerdə. 200-dən çox yerdə deyib ki, mən uzadayam. Lakin 7 dənə yerdə ərşinə uzaldığın deyib. Ərşinə istəvə etdiyin deyib. Allah Teala. Və bir dənə yerdə nə Quranda nə sünnədə deyib ki, Ər-Rəhmanu istəvlə aləl-ərş. Əgər istəvlə sözü bizim etiqadımızdan, əqidəmizdən olsaydı, Allah Teala onu deyərdi. 7 dənə yerdə sonsa ikisində belə deyərdi ki, dördündə belə və ya beşində belə və ya üçündə belə, dördündə belə və ya birində belə. İstəvanı istəvanı deyərdi. Lakin hamısında deyib ki, Rəhmanu alə arşı istəva. Rəhman arşına yüksəldi. Təkrar. Və əhlüsünlə və cəma nədir? O istəva etiqad edir onu. Lakin keyfiyyəti necədir? O istəva necə eləyib Allah Teala arşın üzərində? Allahu aləm. Allah özü bilir. Allah Teala necədir? Allah Teala var, var. Necədir? Bilmirik. İstəva var, var. Necədir? Bilmirik. Desən ki, Allah Teala var və sən desən ki, bənzətmirik. Onda sənə sual verir ki, axı insanda var. Sən desən sən bənzətmə. Axı kəlimə müştərəkdir. Həm Allah üçün var, həm məxluq üçün. Sən gərək desən ki, Allah yoxdur. Sən deməyəsən, Allah var. Və onlar deyirlər ki, Allah var, inna Allaha mövcudun bilə məkən. Allah məkansızdır. Və bunun üzərində eytiqad qurublar. Və bu çoxu əşarilərdir. Xüsusən də mütəxir əşarilər. Yəni, əşarilər növbə-növdür. Var qədim əşarilər, var orta əsir, var köhnə əşarilər. La, təzə əşarilər. Bunlar deyirlər ki, Allah var, amma biləməkən. Və bu onlarda qayda. Necə biz deyirik ki, Ər-Rəhmanu,
alel arşı istəvə, Rəhman arşına yüksəldi. Bu yüzdə əhl-i sünnə vəl cəmada qaydadır. Və biz bunu necə gəlib elə qəbul edirik? Və biz bunda tərəddüd eləmirik. Allah Taala özü üçün isbat etdiyini isbat edirik. Allah nəyi özündən münəzzəh edir, münəzzəh edirik. Biz deyirik ki, qardaşım, bizim deməyimizdə ki, Rəhman arşına yüksəldi. Ər-Rəhmanu aləl arşı istəvə. Yüksəlmək istəvə sifətin, Allah Taala'ya verilir uzalma sifətin. Bizim buna dəlilimiz var, Quran-ı Kərimdən və sünnədən. Nə qədə istəyirsən. Sənin eytiqadın isə bu kəlimə üzərindədir. Mən səndən soruşsam ki, Allah haradadır. Deyirsən ki, Allah var, məkansız. İnna Allaha məvcudun bilə məkən. Allah məkansızdır. Mənə Quran-ı Kərimdən və sünnədən bir dənə dəlil gətir ki, Allah deyib ki, İnna Allaha məvcudun bilə məkən. Allah var, məkansızdır. Elə bir şey üzərində əqidə qurublar ki, o sözün nə əsli Quranda var, nə sünnədə. Kəlamdan gəlib. Yəni, bu biz dediyimiz sözün Quran-ı Kərimdən dəlili var. Elhamdülillah. Ər-Rəhmanu aləl arşı istəvə. Rəhman arşına yüksəldi. Sən deyirsən ki, bizə deyəndə ki, Allah haradadır? Deyir ki, fissəmə, səmada. Necə cariyə dedi. Allah təbii ki, əmintum mən fissəmə, səmada olana iman etmirsinizmi? Səmada olana iman etmirsinizmi? Allah təala Quran-ı Kərimdə "Sümmə istəvə ilə səmə", sonra səmaya istəvə elədi. "Sümmə istəvə aləl arş", sonra arşa istəvə elədi. Allah təala buyurur ki, yerdəkilərə istəvə eləyin ki, göydəki sizə istəvə eləyin. Yerdəkilərə rəhm eləyin ki, göydəki sizə rəhm eləsin. Göydəki. Ona tərəf gözəl kəlmə yüksəlir. Ona tərəf gözəl kəlmə yüksəlir. Demədi, dağılır. Ona tərəf gözəl kəlmə və əməl, salih əməl yüksəlir. Yəsəd, süud, qalxmaq feylidir. Əhl-i sünnə bunu isbat edir və deyir ki, Allah təala ucadır. Lakin, onlar deyirlər ki, Allah təala var, amma məkansızdır. Nə dəlil, bəs dəlilimiz nədir buna? Şeyx Albani, rahimahullah, onların bir qismi ilə söhbət edir və onlara deyir ki, siz, mən deyirəm ki, Allah təala var və ərşin üzərindədir. Və mən bunu deməklə Allaha məkan vermirəm. Çünki ərşin üzərində məkan da yoxdur. Çünki məkan məxluqdur. Ərşdə məxluq qutarır. Məxluqun sonu ərşdir. Ərşin üzərində rəhmandır. Oradan o tərəfi məxluq yoxdur. Siz deyirsiniz ki, siz bunu inkar edirsiniz. Bu ayəni. Və deyirsiniz ki, Allah Taala istəvlə deməli idi. Yəni, istəvlə lazım isə istəvlə deyərdi. İstəvə dedi, yüksəlmək idi, hökmünü almaq demədi. Şeyx Albani deyir ki, mənə bir dənə dəlil deyin ki, Allah Taala deyir ki, Allah var, amma məkansızdır. Qurandan və sünnədən. Bu, sizin etiqadınızın əsasıdır. Yəni, sən məndən sorsan Allah haradadır, mən deyirəm Allah səmada. Və ya ərşin üzərinə istəvə eləyib. Dəlil nədir, qardaş? Eyn Allah, Peyğəmbər səsən soruşur cəriyədən, cəriyədə ki, fissəmə. Mən də onu deyirəm. Sən məndən soruşursan, mən də onu Peyğəmbər səsən təsdiqlədi cəriyəni. Dedi, o möminə qadındır. Deyiləm, arşın üzərində dəlilim var. İstəvə aləl arş. Rəhman ərşə yüksəldi. Rəhmanu aləl arş istəvə. Rəhman ərşinə yüksəldi. Hə? Sənin dəlilin nədir? Sənin dəlilin nədir ki, inna Allaha məvcudun bilə məkən? Onlar qalırlar belə dəlil deyə bilirlər. Və Şeyx Albani deyir ki, mən sizə dəlil deyərəm Allah təala. Var amma məkansızdır. Qul huvallahu əhəd, Allahu səməd. De ki, Allah təkdir. Yəni, bir növ olanla istehzə eləyir Şeyx. Kitabı yoxdur da. De ki, Allah təkdir. O möhtatsızdır. Yəni, tapa bilmirlər Şeyx Albani deyir, mən sizə deyim dəlil. Deyir, deyir, qul huvallahu əhəd. Yəni, bir növ belə deyir, yəni, qardaş, yoxdur da. Yəni, sən elə bir şeyin üzərində etiqad qurmasan ki, bu şey yoxdur. Sənin eliminin əsli kəlama deyilir. Ona görə əşarilərdə və maturidlərdə əqidə elminə kəlam elmi deyirlər. Onlar əqidə elminə nə deyirlər? Kəlam elmi. Və əqidə alimlərinə kəlam alimlər deyirlər. Və İslam dilində kəlam elmi deyilən bir şey yoxdur. Var Quran və sünnə və var vəhiy. Kitab və sünnə vəhiy. Əhl-i sünnə və cəmaə vəhiyə etiqad edir. Və necə birinci dərsdə qeyd elədi ki, ağıl əhl-i sünnətə görə nasdan, dəlildən ağıl nasa dəlilə tabidir. Dəlil ağla tabi deyil. Ona görə Abubakr radiyallahu anh yanına gəlib müşriklər deyəndə ki, sənin dostun deyir ki, Məkkədən Qüdsə getdi bir gecədə, Qüdsdən də getdi, Allahla görüşdü. Abubakr ağla qalsaydı, deyərdi ki, düz deyirsiniz, deyə qardaş. Biz bu yolu neçə aya qeyb gəlirik. Bu necə oldu, bir aya get, bir günə get, bir gecədə getdi ora, oradan da getdi ora. Ağlı qoymadı. Dedi, o deyir, Muhammed deyir, salsanəm deyir, deyir, düz deyir. Yəni, müşriklər ağılla düzdürlər. Ağılla düzdürlər. Amma vəhiylə səhv edirlər.
Abu Bakr radıyallahu anh neye götürdü? Vahiy dedi ki, Muhammed deyirsə düz deyir sallallahu aleyhi ve sellem. Ona göre de Sıddık ləqəbini verdi Peygamber sana. Ki neye geldi, necə geldi, necə gəlib, Allah necə xəbər verib, o cür iman elədi. Ve artık şey soruşmadı, ya Resulallah, sen necə getdin ora, biz ora belə gedirik. Necə, nə cür, hansı, hansı tərəfdən getdin, necə iman elədi. Allah Teala buyurdu ki, Subhanallazi esra bi abdihi. Leylen minel mescidil harami ilel mescidil aqsa el ayah. Allah Teala öz qulunu, nöqsanlardan uzağına Allah, öz qulunu məscid haramdan məscid aqsaya gecə yürüşünə, yəni gecə götürdü, yəni isra elədi. İsra yürüş deməkdir, lakin gecə olan yürüşə deyirlər. Və Şeyh Rahim Allah buyurur ki, bu məsələ əhl-i sünnə vəl cəmaa başqa firqələrdən ayrı. Ona görə onlar deyirlər, eyni Allah demə. Ona görə Şeyh Alban Rahim Allah onların birinə deyir ki, mən sənə Peyğəmbərin sualını verirəm, eyni Allah. Sən cariyə kimi cavab verə bilmirsən. Fissəmə, səmada. Sən deyirsən ki, mövcudum bilə məkən, məkansız mövcud. Da, bu heç kim deməyib axı. Əgər belə cavab lazım olsaydı əhl-i sünnət üçün, din üçün, onda Allah Rəsulü dedi ki, deyə demə, demə fissəmə. Çünki fissəmə deyəndə sən ona məkan verirsən. Yəni, belə, belə. Deyədi ki, deyirən ki, innallaha mövcudum bilə məkən. Allah var, məkansızdır. Əgər bu əhl-i sünnənin etiqadından idi. Peyğəmbər sonra dedi ki, ətik hə. Onu boşda, yəni onu azad elə. İnnəhə mü'minə, o mümin qadındır. O zaman dedi ki, fissəmə, Allah səmadadır. Və hədisi Müslim rivayət eləyib. Allahın kitabından sonra səhih olan iki kitabdan biri, Buxari və Müslim. Lakin onlar hətta bu hədisi zəif demək istəyirlər. Görün, bidət hara gətirib çıxardır. Ümmətin, Müslimdən sonra ümmətin ittifaq elədiyi ki, Buxari və Müslim hədislərinin qəbul olunmasında yetkin iki səhih kitabdır. Bunda ittifaqdan sonra bunlar o hədisi nə eləmək istəyirlər? Zəiflədmək istəyirlər. Bu da nədir? Acizlikdir. Və eyni Allah sualı Peyğəmbər nəbəvi sualdır Şeyx Albani deyir. Nəbəvi sualdır. Və cariyənin cavabını bir cariyə qədər deyirlər. Yəni cariyə radiyallahu anhə Peyğəmbərin şahidi ilə mömin qadın idi. Dedi ki, fissəmə. Səmada da kitabı zədə oxumamışdı. Heç bir elmi də yox idi, cariyə idi. Lakin bunlar elm, kitab, dəftər, lakin cahillər. Ona görə alimlər deyir ki, bidət üzərində olmaq, o cür alim olmaqdansa, tohid üzərində olub cahil olmaq yaxşıdır. Tohid üzərində olub cahil olmaq yaxşıdır. Ona görə bunu İbn-i Qeym Rahimallah dəfələrin öz kitablarında qeyd edir. Bəli. Və sonra Şeyh Rahimallah buyurur ki, وَمِنْ أَمْثِلَةِ ذَٰلِكِ وَبُنَا مِسَلَّرِ أَنَّ مِنْ صِفَاتِ اللَّهِ تَعَالَى الْمَجِيءُ وَالْإِتْيَانُ وَالْأَخْذُ وَالْإِمْسَاكُ وَالْبَطْشُ إِلَى غَيْرِ ذَٰلِكَ مِنَ الصِّفَاتِ اللَّتِي لَا تُحْصَى Allah Teala'nın sifətlərinə həmçinin gəlməyi, həmçinin Allah Teala'nın gəlməyi, həmçinin Allah'ın götürməyi, həmçinin Allah Teala'nın tutmağı, həmçinin Allah Teala'nın sifətindən Allah Teala'nın batışı, yəni onları yaxalamağı, belə tutmağı, yəni onları qəfildən aparmağı. Bunlar Allah Teala nasib, Allah Teala özün belə vəsf edir. Təbii ki, bizim dilimiz bəzən acizdir bəzi sözlərin tərcüməsində. Və o sifətlər ki, say yoxdur, saya bilmərik. Çünki Allah Teala sifətləri genişdir. Kəmə qalə tealə və cəə rabbuk. Allah Teala ki, Rəbbin gəldi. وَالْمَلَكُ صَفَّنْ صَفَّ Və mələklər də səf-səf gəldi. وَجَاءَ رَبُّكُ Onlar nə deyirlər? Allahın əmri gəldi. Allah dedi ki, وَجَاءَ رَبُّكُ Ya şeyx, Allah dedi ki, Allah gəldi. جَاءَ رَبُّكُ Sənin Rəbbin gəldi. وَالْمَلَكُ Və mələk. صَفَّنْ صَفَّ Saf-saf. Allah dedi ki, mələkləri səf-səf gəlməyin deyir, amma açıq deyir, amma bunlar deyirlər ki, yox, orada gizlədib, əmrim gəlib. Deyər de ki, əmru Rabbik. Sənin Rəbbinin əmri gəldi, deyərdə. Yəni, Allah üçün nə çətin idi ki, bu sözü işlədmək? Nə çətin idi ki, istəvə demək? 7 dəfə dalıba dal. Allah dedi ki, istəvə. Bir dənə yerdə deyərdə ki, istəvə. Vəsf eləmədi özün olacaq. Sən nə cürətlə onu neynirsən? Təvil edirsən, yozursan və deyirsən ki, yox, bu cürdə olar. Və sonra Şeyx Rahim Allah buyurur ki, Allah təala buyurur ki, Həl yənzuruna illə ən yətiyəhumullahu fi
zulalim minel gamam. Allah Teala buyuruyor ki, onlar gözləyirlər ki, Allah Teala qarışıq dumanın içərisindən gəlsin. Qiyamət gününə aiddir. Həmçinin mələklər Allah Teala özünə gəlməyi ispat edib. Və həmçinin Allah Teala buyuruyor ki, fa'akhazahumullahu bizunubihim. Allah onları günahlarına görə götürdü. Aradan götürdü. Onları günahlarına görə apardı, götürdü. Allah Teala'nı götürmək sifəti var. Özü deyir Allah Teala. Və həmçinin Allah Teala buyuruyor ki, وَيُمْسِكُ السَّمَاءَ اَنْ تَقَعَ عَلَى الْأَرْضِ اِلَّا بِإِذْنِهِ. O səmanı tutub ki, yerə düşməsin. يُمْسِكُ السَّمَاءَ. Səmanı tutub Allah deyir. Necə tutub Allah Teala səmanı? Özünə layiq şəkildə. Bu deyir, yox, tutmaq onda belə barmağa ehtiyac var. Barmağa ehtiyac var, onda gələ belə yumruq kimi belə tutula. Qardaş, bu məxluqdadır. Bu məxluqdadır. Sən niyə görə ağlıbı dəlinin qabağına qoyursan? Deyir, Allah Teala deyir ki, tutur səmaları. Necə tutur? Özünə layiq şəkildə. Yəni, illah da səmanın qulpları yoxdur ki, qulplarından yapışıb. Necə yapışıb? Aşağıdan yuxarı. Bu, bizim ağlımız dərk eləməz. Lakin biz deyirik ki, Allah Teala tutub səmaları. Necə tutub? Bilmirik. Allah Teala var. Var. Necədir? Bilmirik. Ona görə İmam Malik yana gəlib dedi ki, keyfə istəva. Rəhman necə hər şey istəva elədi? Necəliyin soruşdu. İmam Malik dedi ki, istəva sözü bizə məlum olmayan bir söz deyil. İstəva sözü məlum sözdür. Keyfiyyəti ağlımız kəsməz. İman eləmək vacibdir. Necə soruşmaq bidətdir. Sonra etiraz edir, sual verir, deyir, onu çıxardın söylə, onu çıxardın söylə, o bidətçidir. Onu çıxardın söylə, o bidətçidir. Şeyx orada deməliydi ona, bunların qaydası ilə şeyx deməliydi ki, yox, istəva sözünü belə başa düşə bilərsən, azarsan. Sən istəva yox, denə keyfə istəvlə. Şeyx elə deməli, çünki şeyx deməliydi ki, ona istəva sözü bu mənaya gəlir, sən birdən istəva... Belə mənada başa düşərsən. Ya, şeyxdir ki, istəva məlumdur. Və ya istəvanın mənası bizə məzhul deyil. Keyfiyyətin də ağlımız kəsməz. Elhamdülillah, bu əhlüsünnə macaman nə idi qaydasıdır. Səndən soruşsalar ki, Allah necə inir? Dinən inmək məzhul şey deyil. Məlum bir şeydir. Keyfiyyəti Allah bilir. Allah necədir? Allah necəlik, mövcud olmaq, Allahın mövcud olmağı, mövcud sözü məlumdur. Necə mövcuddur? Bizə məzhuldur. Sual vermək necəliyindən bidətdir. İman eləmək ki, Allah mövcuddur, vacibdir. Bütün sifətləri bir gəlməyin, Allah təala əliyin, hamısı belə, sifat elə. Bunlar oxşadıblar, sonra inkar edirlər. Və sonra Şeyx Rahim Allah buyurur ki, sonra Şeyx Rahim Allah buyurur ki, Allah təala buyurur ki, İnnə bat şarabbi kələşədid. Rəbbivin, yəni götürməyi şiddətlidir. Yəni, Rəbbivin günahkarları götürməyi şiddətlidir. Allah təala özünə bat sifəti verir. Və həmçin Allah təala buyurur ki, yuridullahu bikumul yusra və la yuridu bikumul usr. Allah sizin üçün asanlıq istəyir, çətinlik yox, istəmək. Allahın iradəsi, istəməyi Allah təalanın, Allah özünü özür vəsf eləyib. Sən də istəyirsən. Allah da istəyir. Sən hərdən istədiyilə əvə çata bilmirsən. Naqissən. Amma istəmək hamı da var. İstəmək mən də istəyirəm. Uşaq da nəsə istəyir, böyük də nəsə istəyir. Amma Allah təala da istəyir. Yəni bu istəmək hamı da ad cəhətdən, söz cəhətdən müştərək olsa da, məna cəhətdən və keyfiyyət məna cəhətdən müştərək olsa da, keyfiyyət cəhətdən müxtəlifdir. Və hər kəs özünə layiqdir. Məlikin istəməyi məlikə layiqdir. Hambalın istəməyi hambala layiqdir. İkisi də istəyir. Lakin, yəni, həl yəstəvü, yəni, məsələ, iki məsələ birdir bəyən. Heç bir deyil. Ona görə Şeyx Rahim Allah buyurur ki, həmçinin Allah nəbisi asan buyurur ki, yənzilu rabbuna ilə səməid dünya. Rəbbimiz dünya səmasına inir. Peyğəmbər asan deyib. Rəbbimiz dünya səmasına inir. Və biz deyirik ki, Allah təala inir gecənin üçdə birində. Biz demirik, inəndə ora boş qalır, səmaların içindən keçib gəlir. Bu ağıldır, qardaş. Bu ağıldır, bu sənin ağlındır. Allah təala inir gecənin üçdə birində və deyir ki, bunlar deyirlər ki, Allah emir rəhmət inir. Və bura diqqətlə qulaq asın. Onlar deyirlər ki, Allah emir onun rəhmətinir. Birinci, Allahın rəhməti enir dəlliviz nədir? Gecənin üçdə birində Allah yox, rəhməti enir. Biz Allah enir, deyirik Allah, Peyğəmbər səsəm xəbər verib Allahdan. Deyib ki, yənzilu Rabbuna, Rəbbimiz enir.
ilə səmai dünya, dünya səmasına. Birinci, Rəbbimiz enir. İkinci, deyir ki, məndən istəyən var mı verim? Bağışlanma diləyən var mı onu bağışlayayım? Bu deyən kimdir? Allahın rəhmətidir, yoxsa Allahdır? Əgər desələr ki, Allahın rəhmətidir, o zaman deyirsiniz ki, Allahın rəhməti danışır. Biz bunlarla ağılla danışırıq, qardaşlar. Biz belə şey danışmırıq, əhlüsünnə və cəmaə. Lakin onların dilinlə danışırıq. Onda sən dinən ki, dəlil gətir ki, birinci Allah Tanrının rəhməti Allahdan ayrılır, gəlir. Allah özü məkansızdır, rəhməti gəlir. Sonra ispat elə ki, rəhməti danışır. Yo, birinci, kim danışır? Danışan kimdir? Allah yoxsa rəhməti? Əhlüsünnə deyir ki, Allah gəlir, özü danışır. Yənzilu Rabbuna ilə səmai dünya, dünya səmasına inir və yaqul və deyir. Kim məndən bağışlanma istəyir, onu bağışlayayım. Kim məndən ruzi istəyir, onu ruzi verim. Kim məndən hidayət istəyir, onu hidayət verim. Bu deyən kimdir? Əgər desələr ki, Allahın rəhmətidir, o zaman dəlil gət ki, Allahın rəhməti danışır. Və siz bunun qabaq, buna dəlil yoxdur, qardaş. Bunlar nə üçün bu vəziyyətə düşüblər? Bidət onları, kəlam onları bu vəziyyətə salıb. Sonra bundan çıxmaq mümkün deyil. Ona görə kəlam əhlinin böyük alimlərindən tövbə eləyənlər, onlar ölüm ayağında tövbə edirlər çoxları. Onlar belə deyərlər. Kaş ki, biz Kufədəki qoca qarıların əqidəsində olardıq. Qoca qarılar heç də bilmirdilər. Allah göydədir. Allah elə bildilər. Ehtiqatları səlim idi fitrətlər. Allah haqqında nə gəlmişdi? Səlim. Onlar bilmirdilər. İstəva, yəni istəvlə, lüğətdə bu məna var. Bu hərf ucər. Bu nə bilim, nə. İstəva. Allah inir, Rəbbimiz inir. Ona görə Səid ibn-i Cübeyr, radiyallahu anhu, rahiməhullah, tabiindən böyüyü, deyir ki, o əqidə ki, onu bədəvi bilmir, o əqidə deyil. Bədəvi ərəb dində olan o şeyi bilmirsə, o din deyil. Bədəvi ərəb heç də görməyir. Rəbbi haqqında fitri bilir. Fitri bilir. Və deyir, ondan geç soruş, o bilmirsə onu, din deyil. Bu, o demək deyil, o bədəvi fikri bilmirsə, demək fikr dindən deyil, elə yox. Yəni, Rəbbi haqqında sifətəti səlimdir. Ondan sən Rəbbin haradadır, deyir, uz göydə. Hətta balaca uşaqdan, heç nə oxumayan uşaqdan sonra ki, Allah haradadır, əlin qaldırır göyə. Özləri dua eləndə belə eləyirlər. Onda sən bilə məkanda, məkansızdırsan, əlvi qaldırma. Bəzən Peyğəmbər sən əlin qaldırır, hətta qoltuğun altı görsənərdir. Bu da şiddətli şəkildə istəməyə dəlildir. Necə ki, Bədirdə istəmişdi. Hətta Abbaqır deyir ki, ridası düşürdü, yəni üst geyimi ərəblərdə olur. Nəyə görə? Şiddət nə istəyirdi? Allah talaya şiddətlə yönəlirdi. Və Allah tala buyurur ki, ona tərəf gözəl söz və salih əməl qalxır. Qalxır. Və onlar demək, bəzən də deyirlər ki, bəziləri siz Allah göydə demək, cihət, Allaha cihət verirsiniz, cihət. Cihət sözü Quran kəmdə yoxdur. Əhl-i sünnə Quranda nazil olmayan sözü işlətməz. Və kitabda və sünnədə nazil olmayan şey işlətməz. Və biz deyərik, cihət sözündən nə qəst edirsən? Əgər ucalıq qəst edirsənsə, birinci o sözü işlətmə. İkinci işlədirsən, qəst edirən, yaxşı. O söz haqq və batil ehtimal eləyən sözdür. Əgər o sözünlə ucalıq qəst edirsənsə, əlhamdülillah. Amma bunu demə, Allah deyəndir, deyəndir, istəva. Ucalıq. Bu cihət sözün yığışdır. Yox, cihət yəni sağ, sol, arxa, qabaq, aşağı, yuxarı, belə şey yoxdur. Allah təala belə şeydən münəzzəhdir. Və sonra Şeyx Rahimallah buyurur ki, وَنَصِفُ اللّٰهَ تَعَالَى بِهَذِهِ الصِّفَاتِ عَلَى الْوَجْهِ الْوَارِدِ Biz bu sifətlərə Allah Teala'ya yəni varid olan tərzdə ispat edirik. Necə varid olub? Sən desən ki, Allah Rasulü təsəvvür ki, Allah Rasulü səhsən diyanıb, deyir ki, Rəbbi viz enir. Bu gəldi ki, yox ya Rasulullah, rəhmət enir. Ya Şeyx, heç bir sahabə demədi ki, ya Rasulullah, rəhmət enir. Hamı başa düşdü. Bunlar gəldilər, dilər ki, yox, rəhmət edir. Ona görə İmam Malik Rəhmanı deyir ki, bidətçi Allah Rasulunu ittiham eləyir. Kiddi yaxşı demədi, düz demədi. Allahı da ittiham eləyir, düz boşa salmadı. Bunlar deyirlər ki, istəvə deməli idi, istəvə deməli idi. Yəni, sözlərinin gərəkdirdiyi odur. Və sonra Şeyx Rahimallah buyurur ki, وَلَا نُسَمِّيهِ بِهَا Və Allah talanı bu cür adlarla adlandırmır o ama. Bu cür sifətlərlə adlandırırıq. Enən, gələn,
Aydındır. Danışan, istiva eləyən, lakin ad vermirik. Fələ nəqul, demirik ki, İnnə min əsmə illəhi əl-məci, əl-əti, əl-əxiz, əl-mumsik, əl-batış, əl-murid, vəl-nəzil və nəhvü dəlik. Və demirik ki, gələn, inən, danışan, tutan, istəyən Allah, adı var Allahın, istəyən. Amma sifəti var istəyən. Yəni, sifətdən ad çıxartmıraq, amma hər bir addan sifət çıxır. Və bu da Əhlüsünnənin qaydasıdır. Və sonra Şeyh Rahim Allah buyuruşu, İn kunna nuxbiru bi zəlikə anhu və nasifihu bihi. Və Allah Taalanı bu sifətlə nə edirik? Sifətləndiririk və vəsf edirik. Və burada, yəni Şeyh Rahim Allah bu məsələni qeyd elədi. Təbii, ikinci qayda bitdi. Və bundan sonra inşallah Şeyh üçüncü qaydaya keçəcək. Və gələn dərslərdə inşallah üçüncü qaydaya toxunacağıq. Allah təala işlərinə çox faydalı olsun və Şeyx İbn Teymiyyə rahimehullah Allah rəhmət eləsin. Həqiqətən də bu kitabı İbn Teymiyyənin bu əsr üçün, bu əsr üçün yazılan ən gözəl kitabdır. Bu əsr yəni Şeyx keçən əsrdə, yəni keçən əsrin tam sonunda dünyasını dəyişdi 2000-ci ildə və 2001-ci ildə. Yəni Şeyx rahimehullah yazdığı bu kitab bu mövzuda çox əzəmətli bir kitabdır. Çox əzəmətli və yəni oxuya bilən, başa düşə bilən, bacara bilən bu kitabı oxumağı və başa düşməyi yəni həris olmalıdır. Həris olmalıdır. Çünki Allah Taalanın adları və sifətlərini qeyd edir. Və bu kitabda ən maraqlı nədir? Allah Şeyx birinci Allahın adlarını gətirib və Allah Taalanın əhlüsünnənin adlar haqqında olan qaydasını deyib, necə qaydalarla qəbul edirlər. Və biz adlarda olan qaydaları oxumadıq. Biz birbaşa sifətlərdən oxuduq. Çünki sifətlər bizə lazımdır indi ona görə. Və sonra Şeyx gətirəcək ki, təvil əhli nə deyir? Onlar necə dəlil çıxardılar? Kəlama necə giriblər? Və bunlar bu cür tam kitabın sonuna qədər Şeyx bunların fikirlərini gətirəcək və rədd eləyəcək, gətirəcək və rədd eləyəcək. Allah təala Şeyxə rəhmət eləsin, həmçinin oxuyana və işləyənlərə. Əs-salamu aleyküm, rəhmətullahi, bərəkət.